Yusufu məktəbə qoyub gedirəm fix price çünki orada məsəxla mağabı görmüşdüm, həm də elə 4 dənəsini alasıdım, ehtiyacım idi dedim gedim alım. Amma gəldim ki, yox idi. Bu göstətdiyimdən istirdim, 1 dənə qalmışdı deyə mən də almadım, istəmədim, fərqli-fərqli olsun. Mənə 4 dənəsi lazım idi. Amma başqa vaxt da belə gəlim, istədiyim qab falan hər bir şey olacaq. Amma hansı günü ki, deyirəm gedirəm bu qabı alasıyam, gedirəm ki, olmur, qutarıbdı sora dedim başqa vaxtı gəlib baxıb alaram əgər olsa alaram. İndi də gəldiyim üçün dedim biraz baxım görüm hələ yeni nələr gətiriblər Fix Price -ə. çünki Fix Price də çox maraqlı birdən görsəm maraqlı nəsə bir yeni bir şeylər gətirirlər. Şkaflar üçün qeşəb boşatdım, indi də ciflə qeşəb sürtdüm, təmiz ağardım. Sonra silib yığaram yerlərini. Şkafları yaxşıca sildim, quruladım. İndi də yığıram yerlərinə. Bura paltar maşınını qoydum, bura süpürgə maşını. Bir şkafda boşdur, bu yerdə qalan əşyaları da ora yığacağam. Üst şkafada gec-gec işlətdiklərimi yığdım. Qoç çəkən maşındır, banka bağlayan maşındır, mikserdir. Onları üst şkafə yığdım. Çünki alt şkafda ət çəkən maşındır, soq çəkən maşını. Demək olar ki, hər gün işlədirəm. Uşaqlara soq çəkib verirəm deyə onları aşağı yığdım ki, götürəndə rahat olsun götürmək. Bu şəkildə bu şkaflardan qurtardım. Hamsını yığdım, səliqəli oldular, tər təmiz. İndi keçim bu altdakı şkafı təmizləyim. Qafların içini də sildim, üzlərin qapaqlarını da sildim. Bircə qaldı bu alt şkafı yığmadım, çünki burada çay dəsmallarını falan qatlayıb yığıram, onların da hamısını qoymuşam acaya qəşəy ağarsınlar. Sonra qatlayıb yığacam. Həqiqətən təmiz işdən gülüsü gəlir. <laughs> Düzdür deyirəm ki, təmizdir, təmizdir, amma nə qədər də təmiz olsa, təmizləyəndən sonra daha da qəşəf görünür. biz qablarım var idi. Yumuşdum, onları quruladım, yığdım yerlərinə. Bir də tanklarımı yudum. Bu dən görəsən uşaqlar falan xəstələrini biləndə bankalayıram. Bunları da yudum. Dedim, yuyum, tez-tez yuyuram. Dedim, yuyum, bunlarda yığım yerinə toz qalmasın. Bu gün natansa düzdür, elə bir iş görməmişəm, amma birca də nəşqafı təmizləmişəm. Heç işim qutarmayır ki, böyünlərim. Çünki Yusif apar, gətir. Ona görə yarımçıq qoyurdum, gedirdim Yusif aparırdım. Sonra böyük oğlum gəlirdi dərsdən ona yemək falan. Bir də görürdüm iş qaldı, təkrar bir də gəlirdim. Ona görə biraz gec qutardım ömüş qafları mən hərinin hamısını bir dəfə mə töküb təmizləyə bilmirəm çünki çapdıra bilmirəm gündə ikisini birini gücüm çaptdığı qədərincə təmizləyirəm Burda da videomuz sonlandırırəm. Bu günlük də bizdən bu qədər. Sevərək, bəyənərək istədiyiniz bir video olmuşdur. Sağ olun, görək, videolarda görüşməyiniz diləyirəm.